Mingəçevirdə həm yerlilərinin evini qarət edən iki nəfər saxlanılıb. Bir neçə gün öncə şəhər sakini Mehrac Dadaşov polis şöbəsinə müraciət edərək ona məxsus mənzildən köhnə istilik sistemlərinin və digər dəmir avadanlıqlarının oğurlandığı barədə məlumat verib. Daxil olmuş müraciət əsasında polis əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, müvafiq araşdırmalar aparılıb. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən iki nəfər Mingəçevir şəhər sakinləri saxlanılıb. Saxlanılan şəxslər əməllərini etiraf edərək oğurladıqları əşyaları metal qəbulu yerinə verdiklerini bildiriblər. Faktla bağlı araşdırma aparılır. Mingəçevir şəhər polis şöbəsi əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində qeyd olunan cinayət hadisəsinin Mingəçevir şəhər sakinləri Səmədov Bəhruz Qəhrəmanoğlu və Mehdiyev Sadiq Namiqoğlu tərəfindən törədilməsi müəyyən edilmişdir. Hazırda adları qeyd olunan şəxslər tərəfindən şübhəli şəxslər saxlanmışdır. İş üzrə istintaq davam etdirilir.